On any journey, the first steps are often the most important. İstenilen seyahatte her zaman en mühim adım ilkin adımdır. Our purpose is to plant seeds in the lives of the children. Bizim məqsədimiz uşaqların həyatında toxumlar əkməkdir. Seeds that point toward the truth. O toxumlar ki, onlar həqiqətə yönəldir. Seeds that expand their view of the world. O toxumlar ki, onlar uşaqların dünya görüşlərini genişləndirir. Because faith and relationships need nurturing. Çünki etibar və doğmalıq tərbiyə olunmağa ehtiyac duyur. The seeds you plant today take root and grow. Ve sizin bugün ektiğiniz tohumlar kök atır ve büyür. Каждый ребенок – это цветок, и все вместе делают наш мир прекрасным садом. Every child is a flower, and all together make this world a beautiful garden.